Salam əziz izləyicilər. Ümidvaram ki, yaxşısınız. Yeni bir video ilə sizin qarşınızdayam. Bu video Windows-u necə aktivləşdirmək olar? Proqramsız və Windows-u aktivləşdirməsə hansı problemlərlə üzləşə bilərir? Bunun haqqında olacaq. Əvvəlcə qeyd edim ki, Windows-u yükləyirsiz, hər hansı mənbədən E bu zaman e əgər orijinal Windows deilsə, e 30 gün müddətində sizə Windows-u işlədib test eləmək imkanı yaradır. Və həmin 30 gün müddətində siz aşağı sağ tərəfdə Windows-u aktivləşdir e, mesajını alacaqsınız. Mən onun şəklini videonun içinə yerləşdirərəm, görərsiniz və o Windows-u aktivləşdirənə kimi getməyəcək. Çox dördən orada qalacaq. Deməli, 30 gün test müddəti bitəndən sonra kompüteriniz hər 3-4 saatdan bir sönəcək və yenidən yanacaq. Bu sizə hansı problemi yarada bilər? Siz əgər kompüterdə hər hansı önəmli iş görürsünüzsə, bu zaman o artıq silinmiş olacaq. Kompüterinizi yenidən başlayan zaman o Bu da, m, mm, xoş gəlməz haldır, problem yaradır. Və bundan sonra isə artıq 30 gün müddətdən sonra da bitdi. Artıq bir kəf dərsində kompüterini söndüyü yanda, artıq sonra başladı Windows çökməyə. Windows çökməndən sonra siz kompüterini heçcür aça bilməyəcəksiniz. Bir müddət sonra yanmayacaq kompüter. Bunun ən yaxşı halda siz format eləyə bilərsiniz, kompüteri yenidən Windows yükləyə bilərsiniz. Bu da kompüterdə olan fayllarınızın itməsinə, silinməsinə səbəb olacaq. Ə, bu da problemlərdən biridir və xoşa gəlməz haldır. Məncənim bu kompüterə ziyan vura bilər. Ona görə ə, bu problemlərlə qarşılaşmamaq üçün Windows-u vaxtında aktivləşdirmək lazımdır. Və bu, bu videonun əsas məzmunu olan keçək Windows-u necə aktivləşdirmək olar, necə proqramsız aktivləşdirmək olar. İlk öncə qeyd eləyim ki, elədiklərimizi, elədiklərimi diqqətlə izləmək lazımdır. O, və hər hansı sualınız yaranarsa, bu zaman aşağı hissədə yazarsınız. Çalışaram ki, köməkləyim. Ə ilk öncə biz buradan start menyusuna girəndən sonra bura cmd yazırıq və burdan ə, bu düyməyə klikləyirik. Run as administrator. Ammetlik bunlar ilə belə lazımdır. Əksər də çalışmırlar. Bunu eləyəndən sonra ə, burada belə bir bölmə açılır. Bu bölməyə ə, bunu aşağıda ə qoyuruq. Bu verməyə bunu kopyal edirik. Ə sonra sağ düymə vasitəsilə paste edirik. Sonra ə, arxasına bunu. Bu da ə, aktivləşdirmək üçün lazım olan koddur. Ə, arxasına bunu da paste ediyəndən sonra enter düyməsinə basırıq və gözləyirik. Ə sonra aşağıda çıxan bu hissədə bunu copy paste ve yine de enter'e basırıq e, sonra yeniden böyle bir e, bölme açılır ve hemen bölmeye de bunu artık a, copy ve paste ve gözləyirik e, enter enter'a basandan sonra gözləyirik artıq biz mesaj aldıq, Windows aktivləşdirildi deyə bir mesaj aldıq. O əgər məndə artıq əvvəlcə aktivləşdirmişdim deyənə burada yazı gəlmirdi. Siz həmin yazının getməsini görəcəksiniz və əmin olacaqsınız ki, Windows artıq aktivləşdirildi. Gördüyünüz kimi heç bir proqram olmadan Windows-u aktivləşdirdik. İzlədiyiniz üçün təşəkkür eləyirəm. Ə yenə də qeyd edeyim, sualınızı yorana aşağı hissədə qeyd edəyərsiz, kömək olmağa çalışaram. Və yeni videolarda görüşmək ümidiylə sağ olun.